Bakının Binəqədi rayonunda oğurluq hadisəsi qeydə alınıb. Daxili İşlər Nazirliyindən RTV-yə bildirilib ki, qabaqcadan əlbir olan bir qrup şəxs gecə saatlarında marketlərdən birinin qapısını sındıraraq içəridə olan ödəmə terminalını talayıblar. Binəqədi rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə hadisəni törədən əvvəllər məhkum olmuş şəxslər 1997-ci il təvəllüdlü Şamxal Qarayev, 1991-ci il təvəllüdlü Kamil Əliyev və 1997-ci il təvəllüdlü Rəsul Rzayev saxlanılıb. Dəstə üzvləri məsuliyyətdən və kameralardan yayınmaq məqsədi ilə hadisədən əvvəl başqa nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanını oğurlayaraq Kamil Əliyevin avtomobilinə bağlayıblar. Rəsul Rzayev isə marketi kənardan müşahidə edərək digərlərinə obyektin bağlanma saatı barədə məlumat verib. Dəstə üzvləri hadisədən sonra ərazini tərk edən zaman idarə etdikləri avtomobillə qəzaya düşdüklərindən onlar terminalı nəqliyyat vasitəsinin yük yerindən qoyaraq oradan uzaqlaşıblar. Evdə idim, Şamxala zəng vurdu ki, bəs bir aparat var, onu aparmaq istəyirsənsə, gəməkləmizdə var. Kamil də apardı, görmüşdü, tanıyırdı, bilirdi. Heç nə görüşdük, bilir, mən evdə olacaq. Deyibiz, ikimiz girərik. Getdim, maşını saxladım, rulda məydim. Maşın mənim idi. Şamxala girdi, sindirdi, boşum girdik bir yerdə, götürdük aparatı, milyon aparatını. Maşına qoyduq, maşını qoyandan sonra oradan bir dənə maşın çıxdı. Biz gördük, maşını sürdük, o maşını da bizi toxundu. Çox gedilmədi, qabağı saxladı, o maşını düşdük, qaçdıq. Pul bölüncəyli Şamxalın Kamili mənalarımızda. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı araşdırmalar davam etdirilir.